tərifdə həddi aşmayasan. Yəni, bir əməl eləyib, bir iş görüb, o iş boyda təriflə, o işin özündən qat-qat böyük təriflər verəndə insan məst olur. Hətta uşaq da məst olur. Uşaq tərbiyəsində də bu var. Məsələn, uşaq bir yaxşı əməl elədi, valideyn tərifləyəndə onun gördüyü iş boyda onu tərifləməlidir. Bu necə olur? Uşaq, məsələn, bir yaxşı iş gördü. Valideyn deməli deyil ki, sən nə qədər dahi insansan. Çox böyük tərif oldu biraz. Şəkili çəkibsə, o gördüyü iş boyda onu tərifləsin. Bu topu nə yaxşı vurdun, nə yaxşı söz danışdın. Danışdığı yaxşı söz qədər tərifləsin valideyn onu. Nəinki, sən hamıdan ağıllısan, sən bir... Uşaq o qədər böyük təriflər verə bilər insan ki, uşaq onda zərərə düşər. Yaxşı işin özü boyda tərifləmək lazımdır. Böyüklər üçün də bu keçərlidir. Tərifin münasib olmalıdır onun əməli ilə.